Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. İdmançı Kamil Zeynallı bugün 2-ci Qarabağ müharibəsi şəhidi Elgün Əzizovun evladı Məhəmmədi 1-ci sinifə aparıb. Axşam Nüqtaz xəbər verir ki, idmançı Məhəmmədi Bakıdakı liseylərdən birinə qoyub. Kamil Məhəmmədi məktəbə aparmazdan əvvəl ailəsi ilə birlikdə şəhidin məzarını ziyarət edib. Qeyd edək ki, Elgün Əzizov 2020-ci il oktyabrın 6-sında şəhid olub.